Azərbaycan Televiziya və Radio Verilişləri GSC-nin inzibati binasında bədbəxt hadisə baş verib. Qurumun Sosial Media və İctimaiyyətlə Əlaqələr Şöbəsindən verilən məlumata görə, hadisə bugün axşam saatlarında qeydə alınıb. GSC-nin ərazisində olan 3 mərtəbəli binada otaqlardan birinin tavanı çöküb nəticədə. Video materiallar şöbəsinin texniki işçisi 1996-cı il təvəllüdlü Gülverdi Gülverdiyev həlak olub. Allah rəhmət eləsin.